Düşün ki, bir arzun var. Hansı ki, heç bir insan tərəfindən qəbul olunmur. Ailəndən qəbul eləmirlər, bu hissənlik deyil deyirlər. Dostlarını qəbul eləmir, lağı qoyurlar. Düşün ki, gözəl bir iş üçün, xeyli bir iş üçün qohumlarla yığışırsan və həmin gün belə sənin gördüyün iş müzakirə obyekti olur. Həyatda heç bir mənası olmayan qonşun belə sən avtobusa görəndə deyir ki, o iş sənliyi deyil, onu saxla. Əslində, çox acına zalı pisdir həqiqətən. Yəni, həmişə kinolarda falan baxanda maraqlı gələrdi, amma bunu özün yaşayanda görsən ki, əslində çox çətin bir istəyir. Və bir gün məşqə gedirdim, belimdə çanta, çinimdə yük və həyatın da yükü üzərimdə. Bir anlıq düşündüm, dedim, Samir, birdən çöksən, birdən hər kəsin dediyi düz olsa, birdən sənə desələr ki, axı biz sənə demişdik, bax, həmin an insanı ən çox yaralayan söz olur. Axı sənə demişdim. Amma arxaya baxdım və gördüm ki, mən nə qədər yol gəlmişəm. Dedim, bu yolun axırına çıxacam. Çünki istəmərim ki, gələcəkdə peşman olum ki, mən o yolun axırına çıxmadım. Bəlkə o yolun axırına çıxsaydım, bəlkə mən uğurlu bir olardım. Və o yolun axırına doğru addım-addım irəlilərim. Və bugün yenə mənə danışırlar. Yenə dostlar, yenə qohumlar, yenə ailəm, yenə hamı danışır. Amma bu dəqiqə fərqli olan bir şey var. Hamısı bir söz deyir. Sən nə yaxşı bunu elədin, biz sənə demişdik. Məncə həyatın ən gözəl hissi budur. Amma o zaman üçün hissi gözəl bir his deyildi. Çox ağrılıydı, çox acılıydı. Düşün ki, barmaqla sayılan bir neçə insan var idi ki, sənə dəstək olurdu. Çox uzatmayacağım, tək bir şey deyəcəm. Əgər arzunuz varsa, onun arxasıca qaçın. Amma əgər o arzuya özünüz heç olmasa inanırsınızsa, özünüz inanırsınızsa qalan hər kəsi boş verin. O arzu həqiqətən də həyata keçə bilər. O arzunu siz həyata keçə bilərsiniz. Elə bəlkə bugün o arzuya görə yola çıxırsınız.